Ay Bayrak tek zirveye takmıştım seni. Niye koptun ahı taktığım yerden? Ele uzalığa koymuştum seni. Papağım düşürdü baktığım yerden. Zirveler yakşıydı ya yerin altı. Kim nece yıkıldı ele de kaldı. Kimler baş kaldırdı, kimler uzaldı. Ben özüm özümü yıktığım yerden. Düşünse, kanacak, hiç ne kalmadı. Mende utanacak, hiç ne kalmadı. Gördüm, tutunacak heç nə qalmadı, tutdum yıxılmağa qorxduğum yerdən. Gəlin məzarından öpün mü yəni, onda qınamaz mı bu ellər məni, qara yerə soxum demişdim səni, indi necə öpüm soxduğum yerdən. Bay, bay, bay. Əgər gələn olsa məzar daşına, bir gül qoyan olsa qəbrin başına, dönərəm o kəsin mən göz yaşına səni yetişmək üçün axtığım yerdən. Son dəfə gözünə baxıb gedirəm, arzular qəlbimdə çıxıb gedirəm, dişimi dilimə sıxıb gedirəm. Dilimi dişimə sıxıb gedirəm, birdən adın çıxar sıxdığım yerdə. Vay, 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 çıxmaz. Bal.